Selam dostlar. Yeni video ile yine karşınızdayız. Bu defa size text join funksiyonundan danışacağım. Gelin güzel fayla baka. Bir önceki videoda biz concat funksiyası barədə danışmışdıq. Concat funksiyasında bir cəhət var idi ki, biz orada sadəcə bir range-i və yaxud bir neçə xananı ayrı-ayrılıqda birləşdirə bilərdik. Ve bu zaman onların arasındaki probeller vesaire, yani o bütün o cihetler nezere alınmırdı. Sadece olarak birleştirme funksiyasıydı. Bunun için daha rahat bir funksiyon təqdim edildi. Bu text join funksiyasıdır. Text join da concat kimi eyni funksiyonu taşıyır. Yani metinleri birleştirmek için istifade edilir. Ama bir esas üstünlüğü odur ki, bu birleştirme zamanı ayrıcının da müəyyən edilməsinə imkan verir. Ayrıcı deyəndə biz delimiteri nəzərdə tuturuq. Delimiterlarda bildiyiniz kimi müxtəlif simvollar ola bilər, boşluq ola bilər, probel, tire, defis işarəsi, iki nöqtə, virgül və s. Yəni bütün bunlar hamısı delimiter kimi Excel-də tanınır. Text join-un sintaksi bundan ibarətdir. Text join mötərizə açırıq, delimiteri müəyyən edirik. Sonra ignore empty deyilən bir argument var. Bu nədir? Ignore empty odur ki, biz əgər qeyd etdiyimiz diapazonda boş xanalar varsa, onları ignore edək, yəni onların üzərindən keçək və yaxud onları da rangeimizə daxil edək və daha sonra artıq mətnlər təkrarlanır. Birinci mətni daxil edirəm, ikincini, üçüncünü və s. Gəlin text join-u pratik nümunələrdə göstərək. Ve təsəvvür edirik ki, yenə də belə bir məlumatım var ve mən buradan hər bir sətri birləşdirmək istəyirəm. Müxtəlif formatlarda birləşdirəcəm. Text join yazırıq. Delimiter müəyyən edək. Öncə probel qoyaq. Ve bunun üçün sadəcə probeli bildirmək üçün mötərizə daxilində boşluq qoyuruq. Ignore empty argumentine çatanda burada iki seçimim var. True və yaxud false. True verəndə o həqiqətən də boş xanaları ignore edir. False eləyəndə onları da daxil edir. Gəl hələlik true olaraq qoyaq, ignore etsin və range-imi daxil edim. Okay, enter. Fikir versə də əgər bütün burada olan xanalar bir-birindən sadəcə boşluq ilə ayrıldı. Nəticə olsun. Gəlin bu dəfə yeni bir sütun artıraq. Qrup sözündən, qrup sütunundan əvvəl yeni bir sütun artırırıq. Ctrl Shift plus işarəsi vasitəsilə. Və mən bu dəfə deyirəm ki, OK, birləşdirmə zamanı bu boş xananı nəzərə alma. Yenə text join qeyd edirəm. Delimiterim gəlin bu dəfə tire işarəsi olsun. Ignore etdikdə true qeyd edirəm və artıq bu dəfə gəlin bu sütunu seçək, sətri seçək daha doğrusu. Fikir verin. Xanalar bir-birindən tire vasitəsilə ayrıldı və buradakı boş sahə nəzərə alınmadı. Əksini etsəydim əgər text join delimiter qoysaydım və bu dəfə false versəydim, yəni boş xananı da daxil etsin seçimimə. Bu dəfə bu sətri qeyd etsəydim əgər. Fikir verin, iki tire yanaşı gəlir. Çünki iki tire arasında əslində boş bir xana nəzərdə tutulub o səbəbdən. Text join barədə bu qədər. Sadə bir funksiyadır və onun yazılışını mənimsəmək bir o qədər rahatdır. Növbəti videolarda görüşərik. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun.